Ne vurulmalı boynu var. Bir cezerbe, baş bir yana, leş bir yana. Kasmak. Mütlak kasmak. Hara. Hara. Har olsa. Semti de dirmişik. Göresen cephe hansı tarafta? Bilmirəm. Bilmirəm. Bircə bu cəhənnəmdən qurtulmaq. Yox. Hələ tezdir. Yox. Bəs. Bəs nə vaxt? Bilmirəm. Vaxt özü deyəcək. Bilmirəm. Bilmirəm. Ayağı zəncirdə olan nə eləyək? Bax, orası da var, var. Əs o günahsız körpə? Düzdə yox, düzdə avrıqlar. Darıxmayın. Dedim axı, darıxmayın. Vaxt özü deyəcək. İnanıram. İnanıram sənə. Özüm bilən məsləhət ilahi. Hər şey sənə ayandı, ətəmir. Darıxmayan.
Vaxt özü deyəcək. Darıxmayın. Qaçmaq. Qaçıb qurtarmaq bu cəhənnəmdən. Görəsən. Ağlar qalasın. Görəsən oğul uşaqdan. Kim qırıldı, kim qaldı? Bizi itirib arayan varmı? Darıxmayın. Darıxmayın. Git, kupuş, git. Aş, elitam. Onca. Mıdık, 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 mıdık. Aş. Git, lapi. Tango, tango, zamanari, geçer nere. Efendim, sabah axıra, akşam axıra. Bugün doyulmamısan. O niye? Sana doymayan da. Rahat yatabilmirim. Haydi.